Kıvmıştı seni. Yavaş yavaş. Ayağımın altına bak sen de video tek sen üzeri. Bu kırtkancı indim hepinin içi soyuq gelip üzeri. Dünən akşam qar yağdı, prost çox küləkdi, çəkə bilmədim. Gecə yağıb abi. Hə. Mən gecə mən dünənlə gün orta saat 5-də yatmışam. Bəli, dünən çox güclü çatmışam. Hə, yorğunçuluq ol, hə? Ha? Tomu da göstər, neçə vaxtını istəyir. Tomaş. Bildiyiniz kimi, Ariyacı qar görməyiblər. 3 ildə Ariya qar görməyib, Bakıya da 5 ildə qar yağmır. Tom da 2 dəfə qar açıb. Bugün bunların ilk qar həyəcanıdır. İlk dəfə qar görəcək. Aliona da vaxşı et belə yağış da gördük. Tomu. Kimdir bunlar? Ay, deyir aç, deyir aç qapını. Ay. Al. Getdilər. Getdilər. Torbalda düşməlidilər də bunlar. Görüşdün. Ay, yıxılmışdı. Oh, nə var? Necəsiniz Sural bəy? Soyuq, heç nə. 6000 abunə olmuşsunuz bu arada, təbrik edirəm sizə. Mən yox idim, yəni çoxdan. 6000 abunə olan mən olmamışam buralarda. Bilirsiniz ki, Thomas Aryan oğludur da. Bunlara mən dünənlər gün orta saat 5-də yatmışam. Gün orta saat 5-də yatmışam və bu günlər gün orta saat 1-də durmuşam. Durdum, gördüm ki, nə? Hər tərəf ağab, bax. Dedim, amma mən neçə aydır yatıram. Təkənə düşmüşdüm ki, doğrudan mən neçə vaxt yatıram ki, mən yatanda hava günəşli idi doğrudan da. Durub görürəm ki, hər tərəf ağab, bax, qar. Yəni, belə necə olarsınız da siz? Yəni, mən çox pis oldum, bir tər oldum. Gəlin bu tərəfə keçsin. Ariya. Sən mən... Orada bu bağı açmıram da itlər orada tezə dəkilib, ona görə keçmirlər orada. O görə keçə bilmirəm. Gəlin ki, gəlin. Gəl. Çağırdı, çağırdı. Gəl, Ariya. Gəl. Ama şaşırdı ki, buradan yol açıldı, deyəkdir. Bura qar çox yaxın. Hələ qarı əlmi vurmamışam. Mən vurmuşam. Mən vurmuşam. Ay, yana. Oş. Bax, əylənməyi bilir. Görürsən, cəhb yemək axtarmır orada. Şəxud. Tullan, tullan bura. Evə, oturanacaq, oynayacaq hələ. Bu əylənməyi bilir. Bax, qarla oynayır eləyir. O biri tüləklərə bax. Anabala çüfləşir. Çüfləşir, yemək axtarır. A, buraca görmə, Ariya. Buraca görmə. Ariya. Thomas öldü, hə. Oğlu. Thomas, öldün Thomas. Birinci dəfə də həyatlarında qar gördülər. Ariya. Ariya. Oy, onun səsi. Thomas, tullan bura, tullan bura. Ariya, buraca. Hocam, qapısını bağlayın. Gəl, buraca. Buraca, gəl, gitti. Gəl. Gəl. Ey, nə tərc etdilər. Aliona, gəl. Tom, buraca. Buraca, Thomas. Thomas, buraca. O da... Dur, abi, ne edirsiniz? Boğaz da gətim, sən nə bizə? Aa, Thomas'a mən yemək verdim, yemədi yəni evdə. Az verdim, yetirmər, yemsə yalar. Oo, əlin yox. Gən gör. Ali. Thomas yeməyəcə, aclığı yoxdur yönədi. Aclığı yox. Həbla şümürə. Və olan tükləri ona görə elədi də, üşüməsin deyə. Beynim aldı. Thomas, hava girin çıxar. Thomas öldürər, ha sən ya, baxma. Oğlan.
Tural bəy soyuqdur, istəyirsiniz. İstəyirsiniz evə keçək Tural bəy. Keçəcəyik evə, qoy 3 dəqiqə camaat vaxtında canıb görmək istəyirdi ki, qarda zatdıblar nə edir, nə vəli. İçəridə sinib çıxandan sonra, bir 10 dəqiqə sonra çıxdı çölə. Tomas, hay Tomas. Gel. Kaç. Şimdi mi? Ha, gel. 10 mi? 10 demeli, ben ne kadar? Buraya gör. Maşınla gedirəm. Yavaş yavaş sür. Maşınla buradan gedirəm. Gəldi yanır oturur qabağımda. Mən hürür ki, yəni düş aşağıda hara gedirsən. Düşürəm aşağı, gəlirəm buna yemək verirəm. Yeməyin zadını burada yer. Nə qədər istəyirəm içəri salam gəlsin soyuqda. İçəridə dayansın da. Ariyacının yerində gəlsin burada deyən. Gəlmir. Ona bax, gəl belə oturur orada ya da burada otur. Gəl də yanınca. Bilmirəm. Gəl. Ağıl, gəl. Ne kadar aparmak istedim ki gelsin, içeri gelmir. Korkur. Bizimki itler ne yer buna, nasıl eliye? Şu yakıştı çok değil. Yemek sat veririm. Neyse ha? Ha, burada yemek veririm ye. Rus içeri gelmir de oraya yuvasına şey demeye gelmir. Maşınla da gelende göresen. Gelir oturur kabağımda, böyle maşının kabağında. Böyle düzüme bak, başlıyor şey hürmeye. Çağıra gelsin, gel buraya yemeği ver. Telefonların 50% zarifkası vardı. Çıxartmağımızdan telefon zarifkası ölür soyuqdan yani. Ona görə yani tək salmışım gör iPhone da ölür. Məndə də ölür. Telefon zarifkası tutardım. Soyuqdan. Olmaz bir çay. Ona Thomas'ın bu arada 6 aylıktı yani. Her 6 aylıktı. He, 6 aylıktı. Alona da kar yağanda bir küçükler tökülmeye başladı. Necə bir şey hem değiştirirse bu. Bu arada dostlar hava çok soğuktu. Allah kahretsin, hiç fazla zarifke kaldı. Bilmiyorum. Telefon donur ya. Kablaması benim kardeş. Seni de götür geri çık gidelim. Oradan da hava çok soğuktur. Ona bak ha. İnce doldurmuştun. İnce doldurmuştun. Ay ya kusucumuz ay ya. Ay ya yetmiyor. İçirik hastalık. Suyup da neyin hesabı? Doğru mu ya? Nefer verin suyunu. Gel bırak Thomas, gel bırak. Girme o suya. Ah, girdi suya da. Bak bak. Ayağın dolada. Evet ya da Cemci ayağı köyde gelsin. Donu bayağı. Bu arada Thomas'ın eli yaralanmıştı. Hə, danışdı onunla. Thomas evden kaçmıştı. Evden kaçandan sonra geri qayıdanda maşın bunu talih nətər fırlayarsa, gələr maşın bunu vurar. Hə, bir də əçəyim onu. Maşın bunu vurar. Maşın bunu vurandan sonra bir də gördü ayağı axsiya-axsiya gəlib üstümüzə ki, dedi ki, bə nə oldu evden kaçmıştın? Maşın vurdu geri qayıdın, dedi, bab bağışlayın da bir də mən belə şey eləmərəm. Biraz iynə zat vurduq elədik. Düzəldi. Sonra da şey elədik, mazzat çəkdi elədik, düzəldi. Yəni elə bir ciddi şey yox idi. İndi vəhşi kimi də qaçır indi də, dincəlir. Heç nə bu qədər, yəni buydu. Şu telefonumuzun zarətkası bitirib. Sağ olun. Tez bir dənə dona-dona video çəkmək istədik sizə. Yəni ilk dəfə deyəni buraxdıq qarda oynadı. Sağ olun, növbəti videolarda görüşərik. Bu arada çalışacaq tez-tez video yükləyək. İnternetimizin də düzəlməyinə az qalır. Çox yaxınlarda düzələcək.